Memişova Urgiye etibar kızı. Müraciətim Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyevə və onun xanımı Vitsa Prezidentimiz Mehriban Əliyevaya və aidiyyatı qurumlarına çox xahiş edirəm. Mənim səsimə qulaq asasınız, səsimə səs verəsiniz. Mən sizə balam üçün müraciət eləmişəm. Hal-hazırda mən bir çarəsiz ana kimi sizə yalvarıram, xahiş edirəm, mənə qulaq asasınız. Mənim körpəm Məmişli Nuray Mahmud qızı Gəncə şəhərindən sizə müraciət edirəm. Hal-hazırda mənim balamın 1 yaş 5 aylıqdır. Mənim körpəmi pis vəziyyətdə qoyublar, həkim səhlənkarlıq ucbatından. Uşağın boynundakı limfa vəzlərindən müraciət elədim Gəncə şəhərində 2 saylı uşaqlar klinikasına, balinsasına getdim. Orada cərrah rahat həkim və orada səbuhi həkim olmaqla müraciətimi bildirdi. Mənim uşağımdan qan analizi, hər bir analiz götürdülər. Mənim uşağıma limfa vəzinlə getdiyimə görə mənim uşağıma dəqiq diaqnostika qoymamış, qan götürməklə dəqiq diaqnostika qoymamış, neynədilər, neynəmədilər, məni göndərdilər göndərişlə Bakı şəhərinə. Dedilər, ağ qan, qırmızı qanı yer uşağında. Mən buna çox üzüldüm, çox çarəsiz oldum ki, mənim uşağım sağ salamatdır. Məni göndərdilər Qara Qarayevə infeksionlu xəstəxanasına, orada məni qəbul elədi. Ayın 18-ci günü, avqustun 18-ci günü Vüsalə həkim qəbuluna götürdü. Uşağım çox yaxşı videolarda yer atmışam. Hamısına baxa bilərsiniz. Mənim ayın 18-ci günü, avqustun 18-ci günü Vüsalə həkimin qəbuluna düşdük. Uşağı götürdü. Vüsalə həkim də öz bildiyi kimi müalicəsinə davam elədi. Uşağıma hər an, hər dəqiqə, hər gün, hər saniyə mənim uşağım qucağımda danışa-danışa, gülə-gülə, yeriyə-yeriyə aparmışam. Uşağıma iynələr, dərmanlar olundu. Səhv müalicə getdi. Hətta bir ara biz dalaşdıq həkimlə. Mənə orada da deyildi ki, ağ qan, qırmızı qanı yer. Mən limfa vəzinlə oradan bura müraciət elədim. Mənim uşağımı limfa vəzi adından ağ qan, qırmızı qanı dedilər, yeyir. Mənim hal-hazırda uşağım bir dəqiqə komadadır. O xəstəxana qalmadı ki, müraciət eləməyim. Heç bir yer götürmədi. Mənim uşağıma vərəm diaqnostikası qoyuldu. Dedilər de ki, vərəmdir. İndi bunun boynundakı vəznən bağlı, ciyərindəki problemlə bağlı, hətta indi mənim uşağıma diaqnoz qoyublar ki, 4 saylı uşaq vərəm dispanserində yatırıq hal-hazırda. Mənim çox çarəsizəm, xahiş edirəm, mənim səsimə səs verəsiniz. Mənim uşağıma vərəm meningiti adı qoyuldu. Hal-hazırda uşağım 16 gün komada qaldı. İndi gözlərini açıb uşağım qıc olur. Uşağım məni tanımır, çox pis vəziyyətdədir. İmkanım yoxdur, özüm kirədə qalıram. Yoldaşım Məmişov Mahmud, Tanrıverdi oğlu, hərbiçidir, hərbiçidir. Hal-hazırda bu dəqiqə dövlətə xidmət edir. Azərbaycan ordusuna xidmət edir. Nə bilim, bu dəqiqə hal-hazırda o Laçındadır, Kəlbəcər istiqamətindədir, Laçın istiqamətindədir. Çox xahiş edirəm, o da gələ bilmir, yəni icazə yoxdur, uşağının üstündə başında durar. Çox xahiş edirəm, mənim bu işimə, yəni aidiyyatı qurumlardan, cənab prezidentimizdən, vitsa prezidentimizdən kömək istəyirəm, çox çarəsizəm, xahiş edirəm bu işə ciddi yanaşasınız. Mənim yoldaşım, hərbiçi olaraq Azərbaycan Respublikasının bütün ərazisinin keşiyində durur, qulluğunda durur. Hal-hazırda Kəlbəcər Laçın istiqamətindədir. Yəni onun əli balasına çatmır. Mən də bir çarəsiz ana olaraq Mehriban xanım, İlham Əliyeva cənablarına müraciətim budur ki, mənim balama, sizin də balanız var, xahiş edirəm. Bir çarəsiz ana olaraq qoymayaq mənim balam gözümün qabağında ərisin. Haqsızlıqlara çox yol verildi. Kimin ki bu işdə əli var, həkimindən tutmuş, sestrasına kimin
Hər bir kəs, hər bir şəxs cəzasını almalıdır. Mənim ki, körpəmi bu vəziyyətə qoydular. Xahiş edirəm, bu işə ciddi yanaşasınız.